Amerika Birleşmiş Ştatlarından Ukraynaya müxtəlif çaplı döyüş sursatlarının daha bir parçası çatdırılıb. Bu barədə Ukraynanın müdafiə naziri Aleksey Reznikov Twitter'da yazıb. O, gələn həftə müdafiə qabiliyyətini gücləndirmək üçün hərbi texniki yardımla dolu növbəti Amerika təyyarəsini gözlədiklərini söyləyib. Birleşmiş Ştatlar Ukraynaya 45 reyslə ümumilikdə təxminən 200 milyon dollar dəyərində hərbi yardım çatdırmağı planlaşdırır. Bu arada Prezident Joe Biden bəyan edib ki, Amerika Birleşmiş Ştatları tezliklə qoşunlarını Şərqi Avropa və NATO ölkələrinə yerləşdirəcək. Onların sayı isə çox olmayacaq. Ümumilikdə Amerika Birleşmiş Ştatlarının 8500 hərbçisi Şimali Atlantik Alyansın şərq cinahını gücləndirmək üçün yüksək döyüş hazırlığına gətirilib.